Axşamınız xeyir, Misli Premyer Liqasının 31-ci turunun əsas matçı Qarabağ Neftçi bir neçə dəqiqədən sonra start götürür Tofiq Bəhramov adına Respublika stadionunda. Bu mövsüm 4-cü dəfə üz-üzə gəlir bu komandalar. Turnir cədvəlində Qarabağ birinci pillədədir 73 xalla və Qarabağdan 5 pillə və 28 xal məsafədə Neftçi qərarlaşıb 6-cı yerdə 35 xalla. Bu tur Qarabağın çempionluğunu rəsmiləşdirmək imkanı var, amma bu imkan istənilən halda bugün reallaşmayacaq. Hətta Qarabağ qələbə qazansa belə hər şey Zirənin sabahki oyunundan asılıdır. Əgər Zirə sabah xal itirərsə o zaman və Qarabağ bugün qələbə qazanarsa yalnız o zaman bu tur çempionluq rəsmiləşə bilər. Və maçın start fitini gözləyirik. Maç başladı. Toral Bayramov. Toral yoxlayır uzaqdan. İlk dərbə Qarabağdan qapı istiqamətində və top qapıdan yan keçir. Amma lazım olan toxunuşu edə bilmir. Topu itirir Qarabağ. Kofi sürətini işə salıb. Kofi ikinci futbolçunu yerdə qoyur artıq. Kofidən qapı qarşısına. Burada toxunan tapılmır. Zərbə qapı istiqamətində top qapıdan yan keçir. Neftçinin ilk fürsəti Alex Fernandes ilə Ervin Kofi'nin sürətli keçidi bu fürsəti yaratdı. Qapı qarşısına iti ötürməsi pis deyildi. Uzaqlaşdırılan topu isə Alex Fernandes çölə vurur. Zamanında topa toxuna bilməsəydi. Uzun ötürməyində Yuri Matias'dan gəlir. Dembo topu buraxır. Ramil Şeydayev üçün özü qaçır cərimə meydançasına. Ramil Şeydayev daxil olur. Özü yoxluyur və burada uzaqlaşdırılır top. Maraqlı fikir idi. Yaxşı alınmışdı zərbənin trayektoriyası. Və Neftçi ardıcıl ikinci həmləsi ilə yadda qalır. Kadi qapıya Arza Cəfərov və Zubir. Topu qapıdan keçirir, Qarabağ hesabı açır. Abdullah Zubir. Bu standart vəziyyət gol gətirir Qarabağa. Kapitan fərqlənir və meydan sahibləri hesabda önə çıxırlar. Abdullah Zubir ötən turda ilk qolu vurmuşdu. Təkrara baxırıq. Burada offside yoxdur. Daha geridədir Abdullah Zubir. Rza Cəfərov Kadinin zərbəsi ilə bacardı. Amma Zubirin yaxın məsafədən vurduğu zərbəni çıxarmaq qeyri-mümkün idi. Müdafiəçilərdən də heç kim yox idi yaxınlıqda. O qədər də yaxşı oturmadı top Zubirin ayağına, amma bu ona mane olmadı. Qarabağ 1, Neftçi 0. Yadınızda qaldısa, diqqət yetirdinizsə həmin epizodda gəlin indi izləyək. Burada Nəriman Axundzadə qabaqlı Röcət Akverdi, Nəriman Axundzadə. Nəriman davam edir, Zubir özünü çatdırır və Rza Cəfərov topu tutur. Uzun ötürmə sayəsində burada imkan tapdı Qarabağ. Təkrara baxırıq. Mateus Silva'dan gəldi bu ötürmə. Nəriman qabaqlaya bildi Röcət Akverdini. Amma Yuri Matias dəstəyi verdi komanda yoldaşına. Nərimanın manevr imkanlarını məhdudlaşdırdı burada Yuri Matias. Zubir isə özünü çatdıra bilmədi. Matias yaxşı görür burada Kofini. Kofidən irəli Darbo özünü çatdırır. Alex Fernandes. Mane oldular bir qədər bir-birlərinə neçə futbolçular, amma Alex burada yaxşı yayınlar. Ona ötürməsi cərimə meydançasında Darbo. Ramil Şeydayev çevrilir. Zərbə və Koxalskidən save. İlk ciddi təhlükə Qarabağın qapısı qarşısında. Mateusz Koxalski burada işə qarışmalı olur. İndi iki futbolçu var yerdə. Bir Neftçidən, bir Qarabağdan Ramil Şeydayev və Elvin Cəfərquliyev. Biz də baxırıq, bax belə yayındı. Alex Fernandes asan olmasa da bunu bacardı. Burada çətin vəziyyətdə Dembo Darbo nəsə etməyə çalışdı. Neçədə top Ramil Şeydayevə düşdü. Onun da arxası qapıyaydı. Amma zərbə indirə bildi Ramil. Top yenə ondadır. Yankovic sağ cinaha ötürür. Top çatır Torala. Toral qəbul edən kimi yayınır. Zərbə qapı istiqamətini Rza Cəfərov xilas edir. Təkrara baxırıq. Əla diagonal ötürmə Yankovicdən. Top qəbulda gözəl idi. Toral Bayramov da yoxladı buradan çərçivəni və Rza Cəfərov uzanaraq təhlükəni neytrallaşdırır. Komandasında top saxlaya bilmədi. Kofin ötürməsi geri dəqiq. Benzia. Burada indi Qarabağın növbəti fürsəti var. Zubirin ötürməsi Elvin Cəfərquliyev qapı qarşısına və Rza Cəfərov topu meydandan çıxarır. Əks hərəkətdə tutdu burada Qarabağ Neftçini.
Görün necə şığıdılar cərimə meydançasına. Hər tərəfdən dəstəyi var idi. Elvin Cəfərquliyev qapı qarşısına topu ötürürdü və Rza Cəfərov topu meydandan çıxardı. Kadi. Benzia təkrar Kadi'yə doğru. Kadi keçir. Öcə Takveridin müdaxiləsi var idi. Baxırıq. Toxundu son anda Kadi'nin ayağına. Öcə Takverdi. Maçlarda Benzia zərbə və top qapıdadır. 2-0. Qarabağ fərqi artırır. Yasin Benzia mövsümdə 6-cı qolunu vurur o da. Abdullah Zubir kimi. Mateus Silva. Zubir'e doğru. Kofiga bağladı. Kadi'den ileri. Neriman teşbeteş. Neriman Axundzadə 3-0. 3-0. Neriman Axundzadə mövsümdə 9-cu gol. 2 dəqiqəyə 2 gol Qarabağdan. Burada sadəcə uzaqlaşdırılmışdı top sanki. Amma baxın, bax bu səhv Ervin Kofi'nin bu yöndəmsiz oyunu və nəticədə Kadi'nin ötürməsindən sonra təkbətək qalır Neriman və topu qapıdan keçirir. Bu fürsəti boşa vermir. Sağında və solunda müdafiəçilər var idi. Top da kifayət qədər sürətli idi. Amma özünü çatdırır və lazım olan məqamda lazım olan zərbəni endirir. Qarabağ 3, Neftçi 0. Və ikinci hissə başladı Kadi'nin toxunuşuyla. Cinahda qəbul edir topu Yankoviç, dərhal qaytarır Leandro'ya. Leandro'dan qapı qarşısına başla zərbə alınmadı Nərimanda. Hücum davam edir. Abdullah Zubir. Zubir. Onun ötürməsi. Benzia yox burada. Yankoviç qabaqlayır Benzia'nı. Özü zərbə indirir. Və top qapıdan yan keçir. Darboya doğru ötürmə qeyri dəqiq. Abdullah Zubir. Yenə boşluq var eyni cinahda. Leandro Andrade. Leandro yaxınlaşır cərimə meydançasına. Zubir. Pauza edir burada Abdullah Zubir. Nə edəcək? Ötürməsi geri. Zərbə qapıya. Rza Cəfərov xilas etməyi bacarır. Davam edir Qarabağ. Mərkəzlə Benzia yenə böyük qüvvə ilə gəlib Qarabağ. Benzia özü gedir hələ ki. Benzia elini ötürməsini verir. Elvin Cəfərquliyev topla Elvin. Qapı qarşısına Leandro. Top qapının üstündən keçir. Qarabağ bəlkə də ilk hissə ərzində vurduğu zərbələrin sayına çatdı artıq ikinci hissədə. Əla paslaşır burada Qarabağ futbolçuları. Benzia. Elvinlə oynayır. Elvindən qapı qarşısına. Yaxşı alınmır top. Meydanı tərk edir. Top düşür burada Kadi'nin ayağına. Leandro Andrade. Zubir. Zubir. Kadi Borges. Top qapıdan yan keçir. Qarabağın növbəti fürsəti yenə burada. Şans əldə etdilər. Yenə zərbəyə çatdıra bildilər epizodu bir göz qırpımında. Həmçinin Qarabağa qarşı oynayıb. İndi gəlin izləyə Qarabağın növbəti hücumunu. Zərbə və Rza Cəfərovun müdaxiləsi. Daha bir gün zərbəsi olacaq. Yəni Leandro Andrade zərbəni endirən futbolçu idi və Rza xilas edə bildi. Topladı Toral. Çəkib sola. Toral ötürməni verir. Yenə Leandro boşdu. Leandro! Bu dəfə də fürsət yaradır Neftçi müdafiəsi Leandro Andrade'yə. Sanki unudurlar onu hər dəfə.
Topu mərkəzdə istədiyi qədər saxlaya bilmir Neftçi. Daha tez hücuma çıxmağa çalışırlar. İndi fürsət var. Ramil Şeydayev qapı qarşısına. Dembo Darbov! Və burada topu çıxarır Yasin Benziya qapıdan. Fərqi azaltmaq üçün real fürsət. Bu maçın ən real fürsəti Neftçi üçün. Və Yasin Benziya bu dəfə Xivaskar rolunda. Kohalskiyə dəyən top istiqamətini dəyişdi və çərçivəyə doğru gedirdi. Benziyə imkan vermədi. Emin özünü çatdırır. Cərimə meydançasında 7 Neftçi futbolçusu var. Ötürmə. Kohalski uzaqlaşdırır. Zərbə qapıya. Daha bir zərbə Yuri Matias tirdən dönür. Bu dəfə də alınmadı. Neftçidən ard-arda ikinci təhlükəli epizod. Yuri Matias da fərqlənə bilmədi. Baxırıq təkrara. Belə gəldi. Ötürmə cərimə meydançasına. Zərbə indirildi. İkinci zərbə Yuri Matias'dan və top tirdən döndü. Marko Yankovic. Cərimə meydançasına. Uzaqlaşdırır Rıza. Cəfər Quliyev. Daha bir ötürmə. Kaşuk başlar. Rıza Cəfərov topu tutur. Ramil Şeydayev. Şeydayev'in zərbəsi. Bu da qeyri deyil. Mərkəzə Musa'ya çatır top. Musa oynayır cinaha. Kadi Borges. Adday. Elvin də buradadır. Emanuel Adday. Elvin'e ötürür. Elvin Cəfər Quliyev. Elvin. Yaxşı alınmadı burada onun ötürməsi. Musa Qurbanlı da özünü çatdırsa da zərbə indirə bilmədi. Qaydan pozur. Qarabağ artıq başlayıb. Standart vəziyyəti. Kaşukun zərbəsi. Rıza Cəfərovdan növbəti seyv. Əlbəttə Qarabağın bu hissədə qol vura bilməməsinin səbəbkarı həm də Rıza Cəfərovdur. Ən azı 3, bəlkə 4 epizodda kritik seyvləri oldu. Ötürmə Emin'dən. Zərbə Alex Fernandes'dən alınmır. Top oturmur ayağına. Və bu fürsətdə boşa gedir Neftçidə. Alex'in zərbəsi kimi. Və maçın final fiti səslənir. Qarabağ bu mövsüm 4-cü dəfə Neftçini məğlub edir və bu dəfə də quru hesabla. Qarabağ 3, Neftçi 0.